Vitamin və mineral tərkibinə görə çərəzlər bir-birindən faydalıdır. Çərşənbələrin yaxınlaşması bu məhsullara tələbatı daha da artırır. Bəs hazırda bazarlarda vəziyyət necədir? Bu suala cavab tapmağa çalışacağıq. Bazarda alıcılıq qabiliyyəti o qədər də yüksək deyil. Çəkiliş müddətində apardığımız müşahidə belə deməyə əsas verir. Lakin satıcılar deyir ki, ilaxır çərşənbələr yaxınlaşdıqca quru meyvə bazarının müştərisi də artacaq. Ən çox hansı çərəzləri almaq üstünlük verirlər? Qoz fındıq, qiymət münasib olduğu üçün həm də daha çox istifadə olunduğu üçün onlar satılır. Qiymətlər necədir? Qiymətlər qoz 8 manatdan başlayır 25 manata qədər. Fındıq 13-16 manat arası dəyişir. Satılan məhsullar adətən yerlidir yoxsa xaricdən gətirirsiniz? Yerli məhsullarımız da mövcuddur, lakin xarici məhsullar ona nisbətən daha çoxdur. Bəs alıcılar fərq qoyur yerli yoxsa xarici olsun deyə? Elə alıcılarımız var ki, müalicə məqsədi üçün yerli məhsullardan istifadə edirlər. Çünki onların tərkibində yağlılıq miqdarı daha çoxdur. Yerli məhsulların yağlılığı, qida dəyəri daha çoxdur. Mütəxəssislər bildirir ki, tələb olunan gündəlik vitamin və mineral normasını çərəzlərlə qarşılamaq mümkündür. Nəzərə alsaq ki, qış aylarında orqanizmin vitamin və enerjiyə daha çox ehtiyacı olur, xüsusilə də yoluxucu xəstəliklərin yayıldığı bir zamanda. Qida dəyəri yüksək olduğuna görə bir ovuc qoz, fındıq, badam, fıstıq, iydə və inab orqanizmin gündəlik vitamin tələbatını qarşılamağa kifayət edir. Çərəzlər orqanizmin immunitetini möhkəmləndirir, həzm sistemini sürətləndirir, zehni fəaliyyətə müsbət təsir göstərir. Qovrulmamış və ya az qovrulmuş çərəzlərin istehlakı məsləhət görülür. Çünki çərəzlər qovrularkən qidalıq dəyəri azalır. Çərəzləri alarkən alıcı ilk olaraq həm xarici görünüşünə baxmalı, həm də çərəzlərin satışa qədər düzgün saxlanmasına diqqət edilməlidir. Norma daxilində gündəlik çərəz qəbulu stres və yuxu problemini də aradan qaldırır. Sümüklərin güclənməsini, dəri hüceyrələrinin daha cavan qalmasını təmin edir. Qablaşdırılmış halda satılan çərəzləri alarkən buraxılış və son istifadə tarixinə mütləq diqqət edilməlidir. Satıcılar isə deyir ki, müştərilər daha çox açıq halda satılan çərəzlərə üstünlük verirlər. Sədaqət Süleyman, Zaur Haşimov, Teleseher.